Palmali Şirkətlər Qrupu gəmilərinə şəhidlərin adını verməyə davam edir. Daha bir gəmiyə Vətən Müharibəsi şəhidi Xudayar Yusufzadənin adı verilib. Tədbirlə bağlı şəhidin ailə üzvləri də İstanbulda olub. Biz də fürsətdən istifadə edib onlarla həm söhbət olduq. Kiçik yaşlarından, birinci sinifə gedəndə Əlifba bayramında bizdən məktəb başqa formalar geyindir uşaqlar. O hərbi forma istədi. Hərbi formanın remeni yox idi, o qayışı yox idi. Geyinmir dəyinlə ki, bu formu yoxşamır axı. Qayış düzələndən sonra onu forma kimi qəbul elədi. O hər şeyin tam qaydasında olmağını xoşlayırdı. Elə bil elə hərbçi kimi doğulmuşdu. Oktyabrın 13-ü. Valensanın önündə idik. Mənim üzr istəyirəm, övladım dünyaya gəldi. Orada mənə zəhv vurdu. Daha doğrusu, mən bütün xərcləri ödəmişdim artıq. Artıq rasxod üçün pul ehtiyac oldu mənə. Mənim də alacağım olduğu insanlar vardı. Telefon əlimdə onların nömrəsini axtardım ki, zəng vuram ki, imkan varsa mənə, borçlar var da mənə belə deyim, onu göndərərdilər. O an xudu zəhv vurdu. Dedi, qaqa, mənim maaşım köçür. Mənə ehtiyac deyil. Biz də yardımlar edirdik. Göndərirəm sənə, amma bu pulu heç nəyə qatma sən Allah. Bəbəşin nə rəskodu var bundan zək. Bir elədim ki, xudu yoxdur, yəni burada mənə ehtiyac deyil, varım da atacanın arat olma. Dedi, bilinəmi varım, demirəm ki, yoxdur. Amma bu bəbəşin həyatda nə rəskodu var, bunu mən çəkim. Çəkdi, özü çəkdi. Elə özü də ismin verdi bəbəşə, biz də onun adını daşıyırıq da yardım. Dağlar da duman gözəldir, qaşların çaman gözəldir. Hoppa! Mənə gəl elə vəfaya, aşıq etmə zəfaya. Xudayar sonuncu dəfə nənəsi ilə danışıb. Şəhid olma xəbərini isə ilk dəfə dayısı bilib. Radə xanım həmin anı belə xatırlayır. Dedi, birinin övladı olmur. Allah Teala gətirir, buna övlad verir bir neçə ildən sonra. Bu həsrətlə gözlədiyi bu övlad böyüyür. 8 yaşına çatanda qız uşağıymış, oynadığı yerdə rəhmətə gedir. Xanımı bilmir neynəsin, uşağı uzadır yerinə, üstünü örtür. Yoldaşı gəlir, yeməyin verir, çörəyin, çayın verir. Deyir, sabır sual vermək istəyirəm. Deyir, buyur. Deyir, kimsə sənə qonşu bir əmanət versə, onu neyəyərsən, çox vacib bir şey olsa, sənə ehtiyacın olan bir şey olsa, qaytararsan, yoxsa özünüzdə saxlayarsan, deyir, yox, əmanətə xəyanət eləmək olmaz. Mən ona da sual verməyəm. Ona bildim ki, burada verəm. Bir xeymə qurdum, keçdi xəyalımdan. Yaşasın Azərbaycan xalqı. Yaşasın bizim xalq. Bunlar bizim Cənubi Azərbaycanlarımızdır. Vətən Türkası. Madan özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Səsi ilə dünyanı valeh edən Xudayar Yusufzadənin adını daşıyan gəmi dünya sularında üzür. Onu da qeyd edək ki, tədbir zamanı Palmalı Şirkətlər Qrupunun prezidenti Mübariz Mənsimov bildirib ki, bundan sonra gəmilərə şəhidlərin adları veriləcək. Polat Həşmovun adına veriləndə gəmi, biz elə bilirdik ki, bu 3000-in hamısı bu sularda, dünya sularında üzəcəkdir. Allah Mübariz müəllimə can sağlığı versin. Sonraki digər şəhidlərə verilməsi, o da bizim üçün fəxir fəxarətçisi idi. Sonra Xudayara deyəndə, Xudayar bizə zəng gələndə, bizim mən çaşdım, yəni gözləmirdim bizi belə. Amma Xudayar yetərincə səsi ilə dünya səs salmış bir şəhidimizdir. Yəni Xudayarın səsi gələndə mənə demirlər, Allah evladınıza rəhmət eləsin. Deyirlər, ana biz bütün Azərbaycan şəhidlərini Xudayarın səsi ilə anırıq. Xudayarın adını mən bir dənə dövlət başçımızdan. Yəni, onsuz da xalqın hamı qəhrəmanı deyil, milli qəhrəman deyil. Mənim üçün onun maddiyyəti önəmli deyil. Amma bu adın verilməsini xahiş eləmişdim.
yəni məktubla rica müraciət eləmişdim. Amma sonra baxdım ki, xalqının qəhrəmanı elə xalqının qəhrəmanıdır. Allah hər birisindən razı olsun. Yəni, versələr də xalqın qəhrəmanıdır. Yəni, tək Xudayar yox, Azərbaycan dövlətinin bayrağının torpağı uğrunda canından keçmiş, qanını torpağa döymüş hər bir oğlumuz Azərbaycanın milli qəhrəmanıdır. Mən özüm üçün elə hiss edirəm.